Salam dəyərli izləyicilər, dəyərli Qarabağ sevərlər. Qarabağ komandasının Çempionlar Liqasındakı dördüncü möcüzəvi potensial rəqibi də bəlli olub, dəyərli dostlar. Bu barədə ilk olaraq mən sizə məlumat verəcəm. Heç bir sayt, heç bir kanalda hələ ki bu məlumat yoxdur. Həmişə olduğu kimi ən birinci məlumatı bizdən alacaqsınız. Dəyərli dostlar, kanala abunə olun, bildirişləri açıq tutun ki, bax, bütün transfer xəbərlərindən, futbol xəbərlərindən ən birinci siz xəbərdar olacaqsınız. Bir də zəhmətimizi dəyərləndirmək üçün videonu bəyənməyi unutmayın. Şərhlər bölümündə də fikirlərinizi yaza bilərsiniz Qarabağın növbəti potensial rəqibi haqqında. Dəyərli dostlar, sizlərə məlumat vermişdik daha əvvəlki videolarda. Qarabağın artıq 3 potensial rəqibi bəlli idi. Bu, Qazaxıstanın Ordubaşı və yaxud Ordabasi komandasıdır. Bundan əlavə, Litvanın Penevejis komandası və İslandiyanın Vikingur Reykjavik komandasıdır ki, Qarabağın potensial rəqibləri siyahısındaydı. Dördüncü və dırnaq arasında möcüzəvi rəqibi də bəlli olub. 60 illik tarixində ilk dəfə Avrokuboklara vəsiqə qazanan və ilk dəfə İslandiya, üzr istəyirəm, San Marino çempionu olan bir komandadan söhbət gedir. Söhbət Virtus Aquaviva komandasından gedir. Ekranda cədvəli hal-hazırda sizlərə təqdim edirəm. Gördüyünüz kimi 30 oyuna, deməli 26 qələbə, bir heçsizə 3 məğlubiyyətlə 79 xal toplamağı bacarıb, 61 qol vurub, 20 qol buraxıb, 41 qol fərqi ilə qələbə çempionluğunu rəsmiləşdirib, özü də son turda rəsmiləşdirib. Komandanın baş məşqçi İtaliyalı mütəxəssis Luigi Bizzattodur. 64 yaşı var bu mütəxəssisin və 2019-cu ilin iyul ayının birindən bu komandanı çalışdırır. Artıq 5 ildir təqribən bu komandanın başındadır. Komandanın rəngləri yaşıl qaradır. F forması da məhz yaşıl qara rənglərlə, deməli, boyanmışdı. Qonaq geyimi, səfər geyimi belə deyək, mavi, ağ formadır və üçüncü forma, ehtiyat forma kimi qara formadır ki, üzərində ağ naxışları var. Deməli, komandanın loqosunu da ekrana gətirək. Komandanın loqosu bax bu şəkildədir. Qeyd edim ki, komandanın əksər üzvləri İtaliyalıdır. 3-4 ya 5 belə deyək, San Marinolu futbolçu da var. Ümumiyyətlə, San Marino çempionatı olduqca aşağı səviyyəli çempionatdır. Təsəvvürlə, çempionatda 16 komanda var və bütün komandaların ümumi transferinin cəmi 6,5 milyon avroya bərabərdir ki, bu Qarabağın ümumi transfer dəyərindən 2-3 dəfə aşağıdır. Təsəvvürlə, bütün çempionatın dəyərindən söhbət gedir. Bu komandanın transfer dəyərinə gəldikdə isə 800 min avroya bərabərdir komandanın transfer dəyəri. Qarabağdan təqribən 20 dəfə aşağı transfer dəyərinə malik bir komandadır. Komandanın uğurlarına gəldikdə isə 1988-ci ildə San Marino Federal Kubokunun qalibi olub. Ondan sonra uğurlar olmayıb bu komandanın. 2022-2023 mövsümündə Titano Kubokunun qalibi olub. 2023-cü ildə Super Kubokunun qalibi olub və 2023-2024 mövsümündə San Marino çempionu olmağı bacarıblar. Komandanın belə deyək, futbolçularından da əldə etdiyim fotoları sizlərə təqdim edim. Daha sonra stadionla da sizi təqdim edəcəm, dəyərli dostlar. Bəli, çempionluğunu qeyd ediblər. Gördüyünüz kimi, Kubok, Super Kubok qalibləri olublar. Və komandanın stadionuna gəldikdə isə stadion, bax belə, gözəl bir dağ mənzərəsində, sanki bir kənd stadionudur. Belə deyim, süni örtüklü, 50-60 oturacağı olan, azarkeş tutumu olan dağ başında, belə deyək, bir stadiondur. Çempionlar Liqasında birinci təsnifat mərhələsində Qarabağın potensial rəqibləri siyahısındadır. Həqiqətən ədalətsizlikdir, bəlkə də Qarabağ kimi peşəkar bir klub, digər tərəfdə isə qeyri peşəkar, xırda kiçik bir klub. İkisi də birinci təsnifat mərhələsindən başlayır. Nə qədər ədalətlidir, bunu siz şərhlər bölümündə təbii ki yazacaqsınız. Möcüzəvi rəqib adlandırıram dırnaq arasında. Dəyərli dostlar, komandanın təsəvvürlüyünün ən bahalı futbolçunun transfer dəyəri 100 min avroya bərabərdir. Yeganə bir futbolçunun, deməli, 100 min dəyəri var. İtaliyalı Michel Rinaldo ilə söhbət gedir. Cəmi 100 min avro qiymətində dəyərləndirilir. Komandaya futbolçular, belə deyək,
Heç bir transfer dəyəri olmadan əslində keçi dedilər. Salam, burada iş varmı? Xoş gəldin, keç işlə. Yəni, futbolçu ol, burada bu şəkildə bir komanda yığılmış komandadır. Yəni, belə deyək, məhlə komandası kimi. Və Çempionlar Liqasının birinci təsifat mərhəsində Qarabağın rəqibi olacaq. Siz də öz fikirlərinizi yazın və kanala abunə olun. Mütləq zınqrov işarəsini bildirişləri, yəni açıq tutun ki, xəbərlərdən ən tez siz xəbərdar olun. Çünki Azərbaycanda ən operativ şəkildə xəbərləri, transfer xəbərlərini, futbol xəbərlərini biz sizə çatdıracağıq. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşıram. 5-ci potensial rəqibi də yəqin ki, bugün sabah sizə təqdim edəcəm. Hələlik, növbəti videoda görüşərik.